Ağdam rayonu 1993-cü il iyunun 23-də erməni silahlı birləşmələri tərəfindən işğal edilib. İşğal nəticəsi Ağdam rayonunun 1154 kvadrat kilometr ərazisi Ermənistanın nəzarətinə keçib. 147 min nəfər əhalisi olan Ağdam yalnız 22,6% Azərbaycan nəzarətindədir. Ermənilər Ağdamın işğal olunmuş ərazilərinin tarixi abidələri, qəbristanlıqları, yaşayış obyektlərini, xəstəxanaları, kitabxanaları, məktəbləri, idarə və müəssisələri dağıdıblar. Ağdam uğrunda gedən döyüşlərdə Azərbaycan tərəfi 6000-dən çox şəhid verib. İşğaldan əvvəl Ağdamda 1898 sayda sosial-iqtisadi tikinti obyekti, 17 sənaye, 31 tikinti, 750 ticarət, 397 istimai aişə, 22 məişət müəssisəsi, 480 sosial bina, 24446 yaşayış tikintiləri, həmçinin 54 məktəbə qədər uşaq, 116 ümumi təhsil müəssisəsi, bir neçə ali məktəb filialı, 13 mədəniyyət evi, muzeylər, 109 mədəniyyət klubu olub. Təxmini rəqəmlərə görə Ağdam rayonunun işğal nəticəsində ölkəmizə 257,2 milyon ABŞ dolları dəyərində maddi ziyan dəyib. Düşmən kapitulyasiya aktına üst tərəfli bəyanata imza çəkərək Ağdam, Kəlbəcər və Laçın öz əlləri ilə Azərbaycana təslim edəcəyini bildirdi. Noyabrın 20-sində Ağdam rayonunun işğaldan azad olunması noyabrın 10-da imzalanmış üst tərəfli bəyanatı nəticəsidir. Azərbaycan Ağdam rayonunun hərbi əmrlər keçirmədən siyasi yolla işğaldan azad edərək öz